Azərbaycan Texniki Universitetinin, yəni orada ali təhsil almışam, kompüter mühəndisliyi və bildiyim proqramlardan Corel Draw, Photoshop, Illustrator-dır. Yəni poliqrafiya sahəsinə uyğun proqramlardır və qərarı aldım ki, bu proqramlarla bir iş qurum, yəni bir ofis açım. Beləliklə 2 ildir ki, poliqrafiya sahəsindən məşğulam. Bir aparatımız var idi, yəni maddi baxımdan biraz aşağı olduğu üçün bir aparatla işləyirdik. Sonradan biraz işimi artırdım, amma avadanlıq çatışmadığı üçün məşğulluğa müraciət elədim və məşğulluqdan sağ olsunlar, layiqəyik qalmadılar. Dövlət Məşğulluq İdarəsində işsiz kimi qeydiyyata durdum və biznes planda arıçılıqla məşğul olduğumu bildirdim və mənə 15 yeşik arına təmin elədi. Arzum budur ki, 15 yeşik, 100 yeşik və daha çox artırım.